Əvvəlki qövmlərin birində bir şah yaşardı. O, bir kəndin ağası idi. O, insanları özünə ibadət etdirirdi. O, şahın bir sehirbazı var idi. Sehirbaz yaşlandığı zaman şaha belə dedi. Mən artıq yaşlanmışam. Mənə bir oğlan uşağı ver ki, ona sehri öyrədim. Şah da sehirbazın yanına bir oğlan uşağı göndərdi ki, ona sehir öyrətsin. Lakin Allah uşaq üçün xeyir istədi. Uşağın getdiyi yolda Allaha ibadət edən bir rahib yaşardı. Bir dəfə uşaq rahibin yanına gəlib oturdu və onun sözlərini dinlədi. Rahibin sözlərindən uşağın xoşu gəldi. Uşaq bu şəkildə davam edərkən, bir gün nəhəng bir heyvanın insanların qarşısını kəsdiyini gördü. Bunu görən uşaq dedi, bugün mən rahibin, yoxsa sehirbazın daha yaxşı olduğunu biləcəyəm. O əlinə bir daş götürüb dedi, ey Allahım, əgər rahibin işi sehirbazın işindən sənə daha sevimlidirsə, onda həmin heyvanı öldür ki, insanlar keçib getsinlər. O bunları deyib, əlindəki daşı atdı və heyvanı öldürdü. İnsanlar da keçib getdilər. Uşaq rahibin yanına gəlib ona bu xəbər verdi. Rahib uşağı dedi, ey uşaq, bugün sən məndən üstünsən. Sən imtihana çəkiləcəksən. Əgər sən imtihan olunsan, məni ələ vermə. Uşaq, anadan gəlmə körləri, cüzam xəstəliyinə tutulanları və insanları başqa xəstəliklərdən müalicə edirdi. Həmişə şahın məclisində iştirak edən və yaxınlarından olan kör birisi uşaq barəsində eşitdi və onun yanına çoxlu hədiyələrlə gedib belə dedi. Mənə şəfa ver, burada olanların hamısı sənin olsun. Uşaq dedi, mən heç kəsə şəfa vermirəm. Şəfa verən Allahdır. Əgər Allaha iman getirsən, mən də ona dua edərəm və sənə şəfa verər. O, Allaha iman getirdi. Uşaq Allaha dua etdi, Allah da ona şəfa verdi. Sonra həmin adam əvvəllər olduğu kimi gəlib şahın yanında oturdu. Şah ondan soruşdu, sənə gözlərini kim qaytardı? Rəbbim, deyə cavab verdi. Şah ona, sənin məndən başqa Rəbbim var, deyə soruşdu. O, bəli, mənim və sənin Rəbbin olan Allah, dedi. Bundan sonra şah ona o qədər işgəncə verdi ki, axırda məcbur olub uşağın adını şaha söylədi. Onu getirtdi və ona dedi, oğlum, sehrin elə bir mərtəbəyə çatıb ki, anadan gəlmə körlara, cüzam xəstəliyinə tutulanlara şəfa verirsən. Uşaq dedi, mən heç kimə şəfa vermirəm. Şəfa verən ancaq izzət və cəlal sahibi olan Allahdır. Şah ona da işgəncə verməyə başladı. Nəhayət uşaq məcbur olub rahibin adını söylədi. Onu da getirtdi. Ondan dilindən dönmək tələb edildi. Rahib qəbul etmədi. Şah mişarla rahibin başından ayağına kimi kəsib onu iki yerə parçaladı. Sonra da əvvəlcə kör olmuş yaxınını getirtdi. Ondan dinindən dönmək tələb edildi. O da onun tələbini yerinə yetirmədi. Onu da mişarla başından ayağına kimi kəsib iki yerə parçaladı. Sonra uşağı getirtdi. Ona da dinindən dönməsi tələb edildi. Uşaq da onun bu tələbinə qarşı çıxdı. Şah dedi, uşağı filan dağa aparın. Dağa qalxıb zirvəyə çatdıqda yenə də öz dinindən dönməsə, onda onu dağın başından aşağı atın. Uşaq dua edərək dedi, ey Allahım, sən istədiyin şəkildə onlara qarşı məni qoru. Bu zaman dağ silkələndi və onların hamısı dağdan aşağı düşdülər. Uşaq yeriyərək şahın yanına gəldi. Bundan sonra şah uşağı bir neçə nəfər adama tapşırıb dedi, aparın onu qayığa mindirin. Dənizin ortasına çatdıqda, əgər dinindən dönməsə, onu dənizə atın. Onlar uşağı apardılar. Uşaq dua edərək dedi, ey Allahım, sən istədiyin şəkildə onlara qarşı məni qoru. Qayıq çevrildi, bu zaman hamısı dənizə düşüb boğuldular. Uşaq yenə şahın yanına gəldi. Sonra uşaq belə dedi, sən mənim dediyimi etmədiksə məni öldürə bilməyəcəksən. Şah soruşdu, o nədir elə? Uşaq dedi, insanları bir yerə topla və məni bir kötüyə bağla. Sonra da kamanından bir ox çıxart, sonra oxu yayına qoy və uşağın Rəbbi olan Allahın adı ilə de və at. Əgər dediyim kimi etsən, məni öldürəcəksən. Şah oxu, uşağın Rəbbi olan Allahın adı ilə dedi və atdı. Uşaq da öldü. Bunu görən insanlar dedilər, biz uşağın Rəbbinə iman getirdik. Bu zaman şaha belə dedilər, gördün, qorxduğun şey başına gəldi. İnsanların hamısı iman getirdi. Şah küçələrin ağzında xəndəklərin qazılmasını əmr etdi. Sonra da xəndəklərdə od qalatdırdı. Şah belə dedi, kim dinindən dönməsə, onu xəndəyin içinə atın. Onlar da onu etdilər. Hətta növbə möminlərdə olan körpəsi ilə olan bir qadına gəldi. O qadın oda düşüb düşməməkdə tərəddüd etdi. Lakin körpə dil açıb anasına, ey anam, səbr et, həqiqətən sən haqq üzərindəsən, deyə söylədi. Bunlar həmin xəndək kənarına yığışanlardır ki, Allah Buruc surəsində onlar haqqında bizə xəbər verib. Uca Allah buyurub, məhv olsun xəndək kənarında yığışanlar, odunla alışdırılmış xəndək. Onlar o xəndəyin qırağında oturub,
möminlərə öz verdikləri işgəncələrə şahidlik edirdilər. Kafirlər onlardan yalnız qüdrətli, tərifə layiq Allaha iman gətirdiklərinə görə intiqam alırdılar. Halbuki göylərdə və yerdə mütləq hakimiyyət ona məxsusdur. Allah hər şeyə şahiddir.